Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin oğlu Elmir Vəliyev Gəncənin Kəpəz Futbol Klubunun idarə heyətinin sədri postundan istifa verib. Bu haqda klubun preslinrizində bildirilir. Qeyd edək ki, bu ilin avqustunda Elmar Vəliyevə suiqəstdən və şəhərdə ixtişaşlardan sonra eks icra başçısı vəzifəsindən kənarlaşdırılıb. Ona suiqəst edən Yunis Səfərov məhz Vəliyevin Gəncə şəhər sakinlərini təhqir etdiyinə görə bu addımını atdığını bildirib. Bu haqda Yunis Səfərovun yaxınları olay baş verdikdən sonra sosial şəbəkələr vasitəsilə ictimaiyyətə məlumat vermişdi. Suiqəst olayından sonra isə Gəncə şəhərində baş vermiş ixtişaşlarda 2 yüksək rütbəli polis zabiti qətli yetirilmişdi.